Mayın 27-sindən 28-inə keçən gecə ərzində Naxçıvan Muxtar Respublikasının Babək rayonunun aşağı Buzqov yaşayış məntəqəsi yaxınlığında yerləşən mövqelərimiz Ermənistan silahlı qüvvələrinin bir neçə istiqamətdə açdığı atəşə məruz qalıb. Nəticədə hərbi qulluqçu əsgər Muradov Elxan İlhamoğlu çiynindən yaralanıb, dərhal ilkin tibbi yardım göstərilərək hospitala təxliyə edilib. Hərbi qulluqçumuzun həyatı üçün heç bir təhlükə yoxdur. Əlahiddə ümumqoşun ordunun bölmələrinin cavab atəşi ilə qarşı tərəf susturulub. Əməliyyat şəraiti Azərbaycan ordusunun tam nəzarət altındadır. Müdafiə Nazirliyi bildirir ki, Ermənistan-Azərbaycan dövlət sərhədinin Naxçıvan sahəsində vəziyyətin nisbi gərginləşdirilməsinə görə məsuliyyət tam şəkildə Ermənistanın üzərinə düşür. Ermənistan tərəfini təxribatlar törətməkdən, vəziyyətin gərginləşməsinə səbəb olacaq digər addımlardan çəkinməyə və məsuliyyətli davranmağa çağırırıq, deyə Müdafiə Nazirliyindən vurğulanıb. Azərbaycan Xarici İşlər Nazirliyi məsələ ilə bağlı açıqlama yayıb. Ermənistan tərəfinin son günlərdə Ermənistan-Azərbaycan dövlət sərhədi boyu törətdiyi təxribatlar, o cümlədən sərhədin Naxçıvan sahəsində azərbaycanlı əskərin yaralanması bölgədə vəziyyətin gərginləşdirilməsinə xidmət edir. Bölgədə yaşanan bu eskalasiyaya görə məhz Ermənistan cavabdehdir. Ermənistan təxribat əməllərinə dərhal son qoymağa, sərhədlərin toxunulmazlığına riayət etməyə və bölgədə vəziyyəti gərginləşdirən əməllərdən çəkinməyə çağırırıq, deyə Xarici İşlər Nazirliyindən vurğulanıb.